Bugün Kaspian Agro 15-ci kənd təsərrüfatı sərgisinin sonuncu günüdür. Sonuncu gün olmana baxmayaraq, yenə də Baku Expo Center ziyarətçilərin axınıyla üzləşib. Biz də iki sahil TV olaraq sizlərə buradan maraqlı və rəngarəng görüntüləri təqdim edirik. Ənənəvi olaraq kənd təsərrüfatı istehsal vasitələrinin tədarükçüləri, istehsalçılar, fermerlər və dövlət qurumları arasında təcrübə mübadiləsi, ünsiyyət və səmərəli tərəfdaşlıq platforması kimi özünü doğrultmuş Kaspian Agro sərgisində 24 ölkədən 449 iştirakçı təmsil olunub. Sərgidə fermerlərə müasir agrotexniki və agrokimyəvi qulluq vasitələri, toxumçuluq və tinkçilik məhsulları, yemlər və yem əlavələri, suvarma sistemləri, istehsal xətləri və s. kimi yüzlərlə eksponat təqdim edilib. Azərbaycan, Türkiyə, İsrail, Gürcüstan, Belarusiya və s. kimi ölkələrdən gələn sərgi iştirakçıları və ziyarətçiləri sərginin gedişatından məmnunluqlarını ifadə ediblər. Düşünürəm ki, bu sərgi bizim üçün çox faydalıdır. Artıq ikinci dəfədir ki, burada iştirak edirik. Biz Gürcüstanda şokolad və meyvə quruları istehsal edirik. Hansı ki, həmin meyvə quruları və şokoladlar Gürcüstanda çox məşhurdur. Biz bu sərgi vasitəsilə Azərbaycanla əlaqələrimizi gücləndirir və buradakı supermarketlərlə müzakirələr aparırıq ki, öz məhsullarımızı Azərbaycanda da satışa çıxaraq. Azərbaycana 5 yıldır ceviz və badəm fidanları Türkiyədən göndəriyoruz. Bugün katılım çok fazla. Birçok yatırımcı üretim yapmak istiyor. Bu bakımdan bu bizi mutlu ediyor. Birçok Türk yatırımcısı şu an buraya geldi, standlarını kurdular. Çok fazla bir ilgi var. Bu bizi mutlu ediyor. İlgi çok fazla, umduğumuzdan fazla. Biz Türkiye'de de fuarlara, başka ülkelerde de aynı sergilere katılıyoruz. Ama burada gördüğümüz ilgi epey yüksek. Bu da bizi mutlu ediyor. Hakikaten iki devlet bir millet olmamızın da bize avantajı çok fazla. Onu da görüyoruz. Katılım çok güzel, çok hoşumuza gitti. Bu sene katılmadığımıza şirket olarak fuara pişmanız diyelim. Ama seneye ilk önce stand alacak olanlardan birisiyiz. Mesela başladık şu anda görüşmelerimize, yerimizi seçiyoruz. Katılım çok iyi, bir ilgi var, bir alaka var. Tarım sektörünün bir tık daha öne geçtiğini görüyoruz. Ki neticede dünyada zaten tarımın bir ileri gitmesi gerekiyordu. Bu da ufak ufak başladığının farkındayız, güzel. Türkiye'de yaklaşık 35 yıldır faaliyet gösteren bir firmayız biz. 35 yıldır Türkiye'de meyve fidanları üretiyoruz. Saygı Fidancılık bizim aile şirketimiz. Uzun yıllardır, 35 yıldır faaliyet gösteriyoruz. Bizim atalarımız başlamışlar. Ben de 3. nesil olarak devam etmekteyim şu anda işimize. Azerbaycan'da 5 yıldır kurduğumuz meyve bahçelerimiz var. 5 yıldır burada faaliyet göstermekteyiz. Ağırlıklı olarak badem, şeftali, nektarin, kayısı, erik ve kiraz fidanları veriyoruz biz Azerbaycan'a. Azerbaycan bizim kardeş ülkemiz. Burada yatırım yapmaktan, burada iş yapmaktan çok keyif alıyoruz. Çok sevdiğimiz bir bölge. Mən özüm şəxsən Azersun Holding Şirkətlər Birliyinin Azer Süt markasına, yəni süt məhsulları markasını təmsil etməkdəyəm. Azərbaycanda bir böyük süt istehsalçıları var. Onlardan biri də Azersüt brendi altında istehsal olunan məhsullardır. Və insanların çox böyük marağı var məhsulları görməyə, tanımağa, hansısa məhsulları görüb artıq marketlərdə axtarmağa başlayırlar və yaxud da ki, hansısa marketlərdə gördükləri məhsulları burada görəndə çox sevinirlər. Və yerli insanlardan başqa da xarici vətəndaşlar gəlir, burada təmsilçilər var, iştirakçılar var. Həddindən artıq çox öz məhsullarını təqdim eləmək istəyən, bizimlə iş birliyi etmək istəyən çoxlu insanlar gəlir və onların da çox-çox böyük maraqları var bizimlə çalışmağa və insanlar üçün bu çox gözəl sərgi keçir. Biz də hər zamanki kimi fəxr edirik ki, biz bu sərgidə çox böyük bir yerdəyik, çox gözəl bir təmsilçi kimi, yəni öz borcumuzu yerinə yetiririk. Sərgiyə və yarışmaya maraq həqiqətən siz özünüz də görürsünüz ki, çoxdur. Yəni sərginin ilk günündən insanların axını var, insanların marağı var. Burada təkcə sadə vətəndaşlar deyil, həmçində şirkətlərdən gələn nümayəndələr var. Çünki bildiyim qədərlə 24 ölkədən 400-dən artıq şirkət burada iştirak edir. Bazar Store-un burada bir mağazası var. Burada biz öz əsasən Azersun məhsulları və bizim private label dediyimiz, yəni öz məhsullarımızı, gülün markalı, seskri markalı məhsulları sərgiləyirik. Və burada həmçinin də
format bundan ibarətdir ki, orada yarışma keçirilir, aşbazlar, peşəkar aşbazlar yarışırlar və onlara ehtiyac olduqları, onların ehtiyacı olan məhsulları buradan gəlib götürüb, orada yemək, müxtəlif fərqli yeməklər bişirirlər. Sərgidə Peşəkar Münsiflər Heyətinin iştirakı ilə Qızıl Şah Şefs Kap aşbazlıq müsabiqəsi də həyata keçirilib. Biz AXA olaraq Azərbaycan Kulinariya Mütəxəssislər Assosiasiyası və bizə dövlət tərəfindən rəsmi dəstək göstərdiklərinə görə Gənclər və İdman Nazirliyinə, Turizm Bürosuna, yəni Turizm Nazirliyinə təşəkkür edirik ki, çünki belə bir yarışı ərsəyə gətirməyə bizə köməkli elədilər. Biz buradakı yarışda bugünkü gündə hər kəsin, yəni belə deyək də, həm dövlət tərəfindən, həm bizim qarşımıza qoyuq məqsədlərə görə gəncləri yalnız qabağa keçmək çəkməkdir. Birinci gün yarışımızda ancaq aşbaz məktəblərində, peşə məktəblərində təhsil alan gənclər yarışdılar. Biz hakimləri xaricdən gətirmişik, 11 ölkənin hakimi var burada, yəni xarici münsiflər də iştirak edirlər. Biz onlara yerli münsif kimi köməkli edirik, yerli münsiflər kimi, çünki biz özümüz qiymətləndirmə verə bilmərik. Onlar daha dəqiq, daha qayda qanunlara uyğun olaraq, dünya standartlarına uyğun olaraq yəni gəlirlər və bizim onları bura gətirmək məqsədimiz odur ki, bizim gələcəkdə gənclərimiz Avropaya, digər ölkələrə yarışlara gedəndə artıq yarışın həyəcanı nədir, yarışın qayda qanunu nədir, o haqda dəqiq məlumatlar olsun. Hazırda biz Kənd Təsərrüfatı Nazirliyinin ən böyük stendlərinin qarşısındayıq. Onu qeyd edeyim ki, siz də gördüyünüz kimi Kənd Təsərrüfatı Nazirliyinə aid olan iki böyük stendin qarşısındayıq biz burada və buradakı bu texniki avadanlıqlar, smart avadanlıqların hər biri bu il sərgidə nümayiş olunur və hər biri Azərbaycanda Kənd Təsərrüfatı sahələrində ayrı-ayrı yerlərdə istifadə olunur və bizim üçün diqqət çəkən maraqlı məqamlardan bir digəri isə bax gördüyünüz bu eskizdir, hansı ki hər birimizin daha yaxından bildiyi, daha yaxından tanıdığı Ağıllı Kənd layihəsinin Azərbaycanın ən böyük layihələrindən biri olan və Qarabağımızda icra olunan Ağıllı Kənd layihəsinin böyük bir modelidir ki, sizlərə təqdim etmək istəyirik. Onu da qeyd edək ki, Kənd Təsərrüfatı Nazirliyinə məxsus Smart Agro stendində Agroservis Açıq Səhmdar Cəmiyyəti tərəfindən təqdim edilən roboti texnikası təqdim olunub. Roboti texnikasıdır, Danimarka istehsalıdır, iki mühərrikdən ibarətdir. Hər mühərrik 72 at gücüdür, ikisi bir yerdə 144 at gücü ilə təchiz olunub. Şumlama, səpin və kultivasiya işlərinin insan əməyi olmadan yerinə yetirir. Yəni, innovativ bir məhsuldur. Digər məhsulumuz PUA-dır, pilotsuz uçuş aparatıdır. Ərazilərin, sahələrin, monitoringin xəritələmə işlərini sahəyə ehtiyac olan gübrə, su və zərərvericilərlə qarşı mübarizəni mərkəzi sistemə ötürmə imkanına malikdir. Digər drondur, çiləmə işlərini yerinə yetirir. 20-30 dəqiqə havada qala bilir, 16 litr çən həcmidir. Amma pilotsuz uçuş aparatı ondan biraz müasir formadadır. 90-150 dəqiqə uçuş imkanı var. Kənd Təsərrüfatı Nazirliyinin işğaldan azad edilmiş Zəngilan rayonunda həyata keçirdiyi Ağıllı Kənd layihəsi dünyada nadir rast gəlinən unikal layihələrdəndir. Burada məqsəd mütərəqqi aqrotexnoloji nailiyyətlərdən istifadə edərək kənd təsərrüfatının intensiv inkişafına, fermerlərin gəlirlərinin artmasına, torpaq və su resurslarına qənaət edilməsinə və ölkəmizin ərzaq təhlükəsizliyinin təmin edilməsinə nail olmaqdır. Nilufər Mustafa qızı Samir Paşayev, İki Sahil TV.